Velikerimli deyir. Rejimin girov götürdüyü söyüdlü sakinlerinin bir neçə nəfərindən şəxsən mənə qarşı açıqlamalar alması bizim söyüdlü cəmaatına dəstəyimizi azalda bilməz. Əvvəla ona görə ki, faktiki girov götürülmüş insanların dediyi, deməyə məcbur edildiyi sözlər onların gerçək iradəsini əks etdirmir. İkincisi, ona görə ki, söyüdlünün 4000 nəfərə yaxın sakini var. Onların içindən bir neçə nəfərin, hətta onlarla insanın hökumətə dəstək, müxalifəti qaralamaq bəyanatı verməsi bizləri hüququ pozulan minlərlə digər söyüdlü sakinlərinin haqq və hüququnu müdafiə etməkdən çəkindirə bilməz. Nəhayət, biz İlham Əliyevdən fərqli olaraq yalnız bizi dəstəkləyənlərin hüququnu müdafiə etmirik. Biz vətənimizi və xalqımızı təmənnasız sevirik, hətta heç bir məcburiyyətsiz, öz istəyi ilə bizə qarşı çıxan vətəndaşlarımızın da hüquqlarını qorumağa hazırıq. Ona görə də söyüdlü cəmaatının torpağının, suyunun, havasının zəhərlənməsinə bundan sonra da etiraz edəcəyik. Hakimiyyətdən bu anti-insani fəaliyyəti dayandırmağı tələb edəcəyik. Söyüdlüdən həbs olunmuş sakinlərin azad edilməsini, kəndin ətrafındakı blokadanın götürülməsini, yaşlı analara qarşı zorakçılıq göstərmiş polislərin cəzalandırılmasını bundan sonra da tələb etməkdə davam edəcəyik.